Bugünkü funksiyamızda növbəti funksiyana qalan if funksiyasının ardı olan if-i keçəcəyik. Nədir bu if funksiyası? Deməli, if funksiyasında biz nə edirik? If funksiyasında if-dən fərqli olaraq bir neçə şərti eyni anda kriteriyalara bölüb həmin şərtlərə uyğun olaraq nəticə ala bilirik. Amma biz bunu if-nə eləsək, iç-içə çoxlu if yaza bilərik. Bu da bizi qane etməz və datalarda qarışıqlığa səbəb ola bilər. Ona görə də biz if-i yazacağıq. Həm də ki, bugünkü funksiyamızda if-dən əlavə if-i və götürdüyüm, sizin üçün tapdığım datada həmin funksiyaları gözəl bir praktik edəcək. Həm də if-lə bəzi funksiyaları qatışdırıb. Deməli, keçək praktikamıza. Göstərim sizə. Deməli, birinci bunlardan başlayaq silməyə. Deməli, nədir? Sizin üçün gözəl bir database, 70 nəfərlik. Bu ilk olacaq. Deməli, birinci if-i anlayaq. Gəldik formulasa, logicaldan. Burada if köhnə videomuzdan. İzləməyənlər girib izləyə bilər. If-imiz var burada. Logical test 1. Logical test. Məsələn, bura belə minus qoyuram. Bura bir 0. Gördüyünüz kimi 2, 3, 4 gedir. Bu sayından asılı yəni. Burada da birinci məqam var ki, özüm də bunu təzə anladım. Bu funksiyada yəni bizə kriteriya verir də böyükdən kiçiyə düzmək daha məqsədə uyğundur. Əgər kiçikdən böyüyə düzdükdə biraz qarışıqlı əmələ gələ bilər. Başlayaq. Məsələn, sual tapaq. Total dolları 100-dən aşağı, 200-dən aşağı və 200-dən yuxarı olanlar üçün bir şərt qoyaq. Məsələn, 100-dən aşağı olanlar pis deyil. 100-dən yuxarılar orta, 200-dən yuxarılar əla. Gəldik bura. Run bastıq. Formulasına logical test. If-i açdıq. Bunu if-lə eləməyə iç-içə, amma da çox böyük vaxt aparacaq. Gəldik. Bunu götürdük. Kiçiksə 100-dən dırnaq pis deyil. İndi bunu təzədən götürdük buradan. Böyüksə 100-dən. Orta. Və təzədən götürdük bunu. Yəni burada çoxlu kriteriyalı şərtlər yazırıq. Böyüksə 200-dən əla. Bunu bir dənə artırdıq. Əla. Niyə belə oldu? Enter. 100-dən yuxarıda orta. Belə çəksək, baxırıq. Orta. Bir dəqiqə. Bunu səhv yazdım. Bu 200 olmalı. 200-dən aşağı. Burada bir səhvimi özüm tutdum. Çünki görürəm ki, 200-dən yuxarıda orta verir. Bunu bir dənə düzəldək tez. Gördüyünüz kimi birinci. Orta. Gördüyünüz kimi. Bu funksiyanın düz yönü belədir. Pis deyil, gördüyünüz kimi. Bayaq 329-a da orta yazmışdı. Məsələn, baxaq. Orta. İndi isə əla yazdı. Deməli, funksiyanı düz yazmaqla biz öz səhvimizi tapdıq. İndi keçək ikinciyə. İkincidə nə istəyirəm?
İkincidə istəyirəm ki, yəni bu səfər if-i bir dənə practice eləyək, yəni yazaq. Bu qalsın burada. Hə, əvvəlkindən yazaq. If logical test. Logical testi yaza bilərik ki, nə? Total use-dan verək də. Əgər total use-dırsa, 100-dən böyükdürsə, orta, əla, orta olsun, yoxsa premium olsun. Burada gördüyünüz kimi if-də biz 3-dən şərt yazdıq, amma if-də bir dənə şərt yazırıq. Olsa bu versin, olmasa bu versin. Böyüksə 100-dən premium dırnaq olmasa exclude funksiyanı təmiz yaza bilmirik. Gördüyünüz kimi 100-dən yuxarı premium verdi. 98-də pis grid, əla. İndi məsələn nə yaza bilərik? Yüngül fikirləşək. Bonus verilsin. If-lə. Ya da if-lə verilsin. Plus mötərizə yoxsa verilsin 25% da bizdə manatlar, bizdə xeyr bonus verir. Gördüyünüz kimi yarısını verdi, gəldi. Çəkdi hamısını. Gördüyünüz kimi. Yəni bu database-də başqa bir funksiya eləyəcəm. Bu səfər iki funksiyanın qatışığını keçək növbətinə. Ən sonunu ən axıra saxladım. Əgər bura kimi baxırsansa, sən həqiqətən də data yolunda irəliləyəcəksən. Baxmamısansa da bu gözəl ikili funksiyanı qaçırmış olacaqsan. Bəli, burada keçmədiyim bir şey tətbiq edəcəm. Növbəti videolarda onu da keçəcəm ətraflı. Amma indi göstərmək istəyirəm ki, yəni belə bir şeylər də var. Buradan tez bunları silək. Deməli, hansı funksiyaları birləşdirəcəm? Ifs, countif. Countifi keçməmişik, amma şərtlərə görə saymaqdır. İndi mən nə istəyirəm? Əgər burada müştəri adlarında adı bir dəfə olanlar versin yeni müştəri, 2-3 dəfə olanlar versin daimi müştəri. Gəldik bura. Plus ifs. İndi iki funksiyanı birdən yazacağım. Açdıq mötərizəmizi. Logical test yeni yazırım. Count if gəldi. Kriteriya rəngi nə yazıram? Adları. Buradan F4-ə bastım. Dollar işarəsi gəldi, istinad verdi. Atdım bunu. Seçdim bunu.
İndi gəldim bura. Böyüksə və bərabərsə 1-ə. O ifadə yeni müştəri. Dəqiqə. İndi ikinci testdə təzədən bunu yazıram. Count if kriter rəngi. Bu biraz qəliz görünə bilər, amma çox sadədir. Bastım F4'ü, verdi DS. Kriteriya John Smith'i götürdük. Atdıq mötərizəmizi. Böyükdür 1-dən. Atdıq qoşa nöqtə. Yazdıq daimi müştəri. Əgər bu videonun faydalı olduğunu düşünürsənsə, like edib abunə olmağı unutma ki, növbəti videolara həm dəstək olarsan, həm də alqoritmamızı əvvəlcədən dəstəkləyərsən ki, həm data sahəsinə tanınaq, həm də çox insan bizim kanalımızdakı data konseptlərindən faydalana bilsin. Ağılla düşünərsən, hər şeyin üstəsindən gələrsən.